Deməli, biz bugünkü dərsimizdə testlər haqqında danışacağım. Mən bu testləri sizə tərcümələrini deyəcəm, cavablarını deməyəsəm. Atasam şeyə Google Drive'a. Oradan siz yükləyərsiniz, testlərin variantlarını yazarsınız, gələn dəfə yoxlayarız. Olar? Problem olmaz ki, heç kimdə. Aha, mən indi sizə testləri başlayayım izah eləməyə. Birinci sualda deyir ki, texnik təzə iOS yükləmək istəyir routera və köhnə iOS'u da saxlamaq istəyir. Deyir, təzə iOS'un maksimum ölçüsü nə qədər ola bilər? Siz nəyə baxmalısınız? Hansı komandaya baxmalısınız? Aha, sor, nəyə baxmalısınız show versiyonda? 2 dənə şey var. Siz ondan başqa show dir flash də deyib baxa bilərsiniz. Keçən dərsdə eləmişdik də deyəsən. Ona da flash-in içinə baxa bilərsiniz ki, hansı nə qədər ölçü var. Burada baxırsınız hansı ölçüdə deməli şey var, fayl var və hansı ölçüdə boşdur. Və siz burada ölçünü göstərməlisiniz ki, bu qədər ölçüdə faylı flash-ə yerləşdirmək olar. Aydındır? Nə qədər boşdur? Hə, nə qədər boşdursa o qədər, bəli. İkinci sualda nə soruşur? İkinci sualda deyir, deməli, network interface portda collision detection var və carrier sensing var. Bu şəbəkə haqqında deyir, nə deyə bilərsiniz? Carrier Sense Multiple Access, CSM, ACD var idi, Collision Detection, yəni Collision Carrier Sensing onun içərisində gəlir. Yəni, o dərsçəsində mən danışmışdım sizə. Deyir ki, bu şəbəkə haqqında nə deyə bilərsiniz? Bu şəbəkə haqqında deyilib 10 megabitlik switch port, 100 megabitlik switch port, half duplex HDN Ethernet port, full duplex HDN Ethernet port və yaxud kompüterə qoşulmuş şəbəkə port. Yəni, bunlardan bir variant seçəcəksiniz. Mən bir dənə soruşur. Hə, bir dənə soruşur, bu sualda. Deməli, üçüncü dənə soruşur. Hansı vəziyyətdə Ethernet şəbəkəsi paketi ötürür? Hansı vəziyyətdə Ethernet paketi ötürür? Deməli, xüsusi token alanda kimdənsə, ortada hər hansı bir carrier olanda, daşıyıcıdan söhbət gedir, başqa avadanlıqlar göndərməyəndə, şəbəkə boş olanda və server icazə verəndə. Yəni, bunlardan iki variant seçəcəksiniz. Ethernet şəbəkəsi hansı hallarda paketi göndərir. Sonra Ethernet protokol hansı səbəbdən fiziki adresi istifadə edir? Sual belədir. Deməli, avadanlıqları Layer 2-də unikal olaraq tanımaq üçün fərqli şəbəkələrdə olan avadanlıqların bir-birinə əlaqə qurmağına şərait yaratmaq üçün Layer 2 frame-i Layer 3-dən paketdən ayırmaq üçün hansı avadanlığın birinci ötürməyini müəyyən eləmək üçün eyni şəbəkədə deməli eyni şəbəkədə fərqli avadanlıqların əlaqə qurması üçün və uzaqdakı avadanlığın fiziki adresi bilinməyəndə onu tapmaq, tanımaq üçün. Uzaqdakı deyəndə, yəni başqa şəbəkədə olan bir avadanlığın MAC adresi bilinməyəndə, fiziki adresi bilinməyəndə onu tapmaq üçün. Variantlar budur, seçərsiniz iki dənə variant. Yəni belə çətin gəlmir, yəni başa düşürsünüz də mən danışdıqlarım. Necə? Fiziki adres deyəndə nə başa düşürsünüz? MAC adreslərdir, fiziki adreslərində MAC adreslərində geçirir. Sonra, deməli, Cisco boot prosesini boot açılır, Cisco router və post prosesini həyata keçirir və hal-hazırda iOS yükləməyə hazırdır. Bundan sonra deyir, router nə edəcək? Yəni, post prosesi keçibdir, bundan sonra router nə edəcək? Config registrə baxacaq, TFTP-dən boot eləməyə çalışacaq. Flash memory-dəki imici yükləyəcək, yoxsa NVRAM-dakı konfigurasiyaları yükləməyə çalışacaq. 4 dənə variantdan birini seçəcəksiniz.
İmic obrazda, imic, ha, burada obraz mənasında. Yəni fayldan söhbət gedir də bu iOS faylından. Routing hansı layer-də baş verir TCP IP modelində? Application, Internet, Network, Transport. Bunu taparsınız. Network administrator bir telnet qoşa bilmir. Problem nə ola bilər? Password qoyulmayıb, access list blok eləyir. VTE password yoxdur. Bu level 5 password missing. Bu level 5 başqa mövzuya aiddir. Yəni variant cavab bu deyil. Amma deyim ki, bunun haqqında danışa bilərik. Biz access list tərəfindən danışanda. Necə? Əlli-əlliyə dostasın. Birini çıxdım variantın. Access list telneti bloklayır. VTE password yoxdur və console password yoxdur. Bu üçündən birini seçərsin. Administrator default gateway ping demək istəyir və belə bir nəticə alır. Request timeout. Problem hansı layer-dədir? Taparsız o layer-i. Data encapsulation prosesini düzgün ifadə eləyən variantı seçin. Data encapsulation nədir? Yığılma. Necə olur? Application presentation session. Yuxarıdan aşağı gedəndir də. Bu, orada hansı proses baş verir, onu deyib düzgün ifadə edən variantı seçin. Yəni, necə olur? Saya bilərik də, application presentation session data olur, sonra yayır segment olur və segment paketlənir, paket framelənir və fiziki layer-də ötürülür. Bunun cavablarını tərcüm edək. Transport layer dataları segmentlərə bölür və flow control informasiyası əlavə edir. Data link layer fiziki source və destination adres əlavə edir segmentlərin üzərinə. Paketlər network layer enkapsulyasiya, frameləri enkapsulyasiya eləməyi sayəsində yaranır və source destination host adreslər əlavə olunur. Paketlər layer 3 adreslər deməli əlavə edir paketlərin üzərinə və segmentin üzərinə kontrol informasiyası əlavə edir. Presentation layer bitləri voltaja çevirir və fiziki link vasitəsi ilə ötürür. Bu variantlardan birini seçərsiniz. Birini yox, hətta ikisini seçəcəksiniz. Deməli, 10-cu sual. Deməli, host checksum-ı yoxlayır və görür ki, frame-də problem var. Checksum nə idi? Paket gəlirdi, yoxlayırdı ki, bu paket birinci, ikinci, üçüncü gəldi, tam gəldi, yarımçıq gəldi. Yəni, görür ki, frame-də problem var və frame-i discard eləyir, yəni qəbul eləmir, görür problemini qəbul eləmir. Bu OCI modelin hansı layer-ində baş verir? Taparsız onu. Hansı komanda bütün passwordları şifrələyir, onu bilirsiniz. Yəni, ehtiyac yoxdur məncə tərcümə, o komandalarda. Qlobal komanda nə deməkdir? Qlobal komanda nə deməkdir? Qlobal konfigur terminalda verdiyimiz komandadır. Yəni, nəyin edir həmin? Ümumi routerin hər şeyinə təsir edir. Burada cavablara baxaq. Deməli, bütün iOS-larda mümkündür, var bu komanda. Deməli, İstənilən konfigurasiya modunda eləyə bilərsən, istəyir privilege, istəyir enable, o mənada deyir. Bütün application-ları support eləyən komandadır, global komanda. Support support hətta dəstəkləmək deyə gedir bizdə də. Поддержать, belə support. Deməli, bütün iOS versiyalarında işləyən komandadır, global komanda və bütün routerə təsir edən komandadır. Bu komanda cavab budur, da bunu həll elədik. Bu oldu, nə? Auditoriyanın köməkdir. Yavaş-yavaş azalır. Deməli, hansı komanda ilə routerda? LAN connectivity problemi, LAN-da olan problemləri araşdırmaq olur. 3 növ komanda seçəcəksiniz. Hər problemləri araşdırmaq üçün az komandalardan istifadə edirsiniz. Sonra telnet connection-ları göstərən komanda hansıdır? Bunun haqqında biz danışmışdıq telnet haqqında mən izah edəndə, o variantı seçəcəksiniz orada.
Deməli, hansı komanda routerda hansı komanda ilə siz birbaşa qoşulmuş cihazları görə bilərsiniz? Hansı komandanı versəsiniz, siz qovadanlıqda birbaşa qoşulmuş cihazları haqqında məlumatı görə bilərsiniz. Sonra deməli, hansı maska, hansı subnet maska network B-yə olan tələbatı ödəyir? 310 host. Onu taparsınız evdə. 17. Burada IP subnet 0 komandası deyil. Bu sualı məncə eləmişik biz bir dəfə. Subnet 0. Bu sualı eləmişik məncə. Bir IP subnet 0. Hə? IP subnet 0 komandası verilibsə, bu link A-ya və network A-ya verilən IP-lər hansılar ola bilər? Onları tapacaqsınız. Çətin deyil məncə, bu subnetingdir, hamı bilir bunu. Bu IP adresin network adresini göstərin deyir. Bu IP adres və bu maska ilə antisa network nədir? Bunu summarize eləyəcəksiniz. Bunu bir neçə dəfə eləmişik. Bunu səhv eləmək haqqınız yoxdur. Deməli 60 hostundan bir şəbəkə qoşulub ona IP verin. Bunu biləcə buradan seçərsiniz. Üst üstə düşməmək şərtindən bilirsiniz yəqin onda. Summarize eləyirsiniz buradakı bütün IP adresləri. Bu routing aiddir, bunu gələn dərs eləyərsiniz. Host A serverlə əlaqə saxlayır. Source MAC adres host A-ya gələn paketdə nə olacaq? Deyir host A serverlə əlaqə saxlayır. Deyir serverdən bu soru göndərir. Düzdür, cavab da gəlməlidir də ona. Deyir buna gələndə, host A-ya gələndə source MAC adres nə olacaq? Nəsə, onu fikirləşərsiniz evdə, taparsınız, tapmasanız, dərsə bir də baxarsınız, tapacaqsınız onu. Bax, host A-ya deyir, cavab qaydanda source MAC adres nə olacaq? FF-lər yoxdur, bu birbaşa göndərir. FF-lər nədir? Broadcast deyir. Bu broadcast eləmir. Bu deyir, host A serverə paket göndərəndə. Bu göndərdi serverə paketi. O da cavab qaytarmalıdır da. Bundan gələn cavabın host A-ya source MAC adresi nə olacaq? Source, yəni göndərənin MAC adresi nə olacaq? Onu tapacaqsınız burada. Yəni routerin S4 interfeysi, E1 interfeysin MAC-ı, yoxsa serverin MAC-ı, yoxsa host A-nın MAC-ı. Yəni bunlardan birini seçəcəksiniz. Bu da gələn dərsə aiddir, bunu gələn dərs danışacağıq. Bu da gələn dərsə aiddir, sevinə bilərsiniz. Aha, bu, bu dərsə aiddir ama. Host A deyir, serial 00 pingləyir. Host A serial 00 pingləyir. Belə olan halda TTL neçə olacaq? TTL də bilirsiniz də, ping eləyəndə hər router kəsəndə bir dənə azalır. Bu həm routing aiddir, həm başqa şey aiddir. Nəsə, bunun elə bir yoxdur, qalsın bu gələn dərs eləyəcək. Həm onun altından xətçə eləmişəm, hə? Oy, bütün altından xətçə eləyəcəm, sonra heç birini eləyəcəksiniz, yəni xət var idi. Yox, yuxarıdakı xətdən. Bunun altından xətçə eləyəcəm, bu yaddan çıxıb. DHCP server konfigurasiya olunarsa hansı adreslər hosta verilə bilməz? Uşaq sualıdır, yəni bunu Cisco-ya hazırlaşmayan adam da bilər. Hansı adreslər hosta verilə bilməz? Hansılardır? Xorla deyin. Hansı adreslər hosta verilə bilməz? Network nə var özünüz? Nə fikirləşirsiniz? Özür dilerim. Özür dilerim. Anar, məsələ, elə bu fikirləşdinsən bu sualı. Tərcüməsi hə? Asan şeylər. Asan tutanır ama daha mı bilməlidir? Sən mən bilməz. Sən bu Deməli, bu maraqlıdır, va? Deyir ki, host A, host C-yə paket göndərəndə destination adres nə olacaq? Deməli, switch 1-in IP adresi, switch 1-in MAC adresi, host C-nin IP adresi,
hostgen'in MAC adresi, router'ın E0 interfeysinin IP adresi, router'ın E0 interfeysinin MAC adresi. Bunu bu cevaplardan seçersiniz ama host A C'ye paket gönderir. Destination IP adresi, yani gönderenler. Destination IP telemi, destination adresler neler olacak? Ha? EF nedir? Sen yine F variantı seçsen, seçersen gelin ders baxarız. 30 eləməyəcəksiniz, routing aiddir. Hə, bu sual da maraqlıdır. DHCP server dinamik olaraq IP adresləri necə paylaşır? Dinamik IP-ləri necə verir? Bunu deyə bilərsiniz. Resmi necə verir IP-nə? Yox, nam elə yox. DHCP-dən host IP-ni necə alır? Məsələn, şəbəkəyə qoşdun hostu. Sən... 4-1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 
da ayıp alır? Ne yiyir, ne göndərir? Aha, ne göndərir? Vaprosun adı nedir? Discovery, Discovery of Technology. Quest Technology. Burada bu variantların içindən ona uyğun şeyler seçmək lazım olacaq. Hələ biri yazmış. Deməli, server və host arasında əlaqə qurulandan sonra adreslər verilir. Adreslər müəyyən vaxt müddətinə verilir hosta və vaxtın sonunda host yeni bir adres almalıdır. Sonra adreslər hostlara müəyyən vaxt üçün verilir və host müəyyən vaxtdan bir DSP serverinə əlaqə saxlayaraq bu IP adresi özündə saxlamasını periodik olaraq saxlamalıdır. Sonra adreslər bir dəfəlik hostlara verilir və həmin host həmişə həmin IP adresi istifadə edir. Bu variantlardan bir dənəsini seçəcəksiniz. Limit cavabı ümumiyyətlə olar. Bu sualı gördüm ki, həm verəcəyəm. Mən fikirləşdim, bəlkə ona uyğun cavablardır, bu başqa cavablardır. Yəni, onlar da, ola bilər ki, ondan da soru verir. Məsələn, modemə qarşı CDP-ni söndürsün, IP sinirəcək, yəni... Yox, CDP-ni söndürsün. CDP-ni söndürsən, o prosto onun haqqında informasiyanı almayacaq. CDP prosto informasiya göndərir. Yəni, sən dayandırsan, informasiyanı göndərmir, zaten onunla. Belə bu... Sinir bir növə kuryer rolunu da... Yox. Yox. Yox, xəbərçil olmalı. Kuryer. İşverən də. Hə? İşverən də. Sev eləyək bunu.